Assur, Assur və Assuriya. Yəni bu dövlət bizim adımıza fərqli-fərqli formalarda çıxa bilər. İlk öncə bu dövlətin yerləşdiyi əraziyə biz e, baxaq. İki çərası dövlət idi. Bir Mesopotamiya ölkəsində və Mesopotamiya da, yəni o iki çərası dediyimiz yerin, həmin o Dəcə və Fərat çaylarının yuxarı axarında yaranmış bir dövlətdir. Ortası orta axarında isə Babilistan idi aşağı axarında isə, yəni cənub hissəsində isə Şumer ölkəsi deyirlər bir ölkə yerləşirdi. Yəni bizim keçdiyimiz Şumerlər burada yerləşirdi. İkiçə arasının belə desə ən güclü dövlətidir Assuriya. Həmçinin Assuriya da simvolik olaraq deyirlər ki, ə, dəmir dövrün ilk imperiyası deyirlər. Hətta deyirlər ki, Assurlar işğal etdiyi dövlətlərdən xərcəci belə dəmirlə tələb edidilər. Yəni Vaxtında, dövründə öz sözünü demiş bir dövlət olmuşdu bax. Assuriyanın paytaxtı bu gördüyümüz Nineva şəhəridir. Fərqli rəng oldu, bəncə də eşə. Assur dilətinin paytaxtı Nineva şəhəridir. Nineva şəhərini aslanlar vivası, qan şəhəri kimi addandırdılar. Məsələn, müasir dövrdə Assuriya hansı ölkələrin ərazisinə düşür? Baxsaq biz Assuriya müasir dövrdə Yar Suriya yarı İraq ərazisinə düşür. Müasir xəritədə də həmin ölkənin ərazisinə baxsaq biz Q Assuriya hal-hazırda gördüyümüz bu ə, bu bizim olsun Fərat çayımız. Bu isə bizim Dəzilət çayımızdır. Və Assuriya yerləşirdi burada, bu hissədə. Və həm burada Suriya var, həmçinin burada İraq var. Suriya və İraqun arasında yaranmış qədim bir dövlət idi Assurlar. Assurlar haqqında çox da geniş məlumat verilmir. Tarix qayınaqlarda kifayət qədər məlumatlar var, amma orta məktəb materialında bir o qədər geniş məlumat yoxdur. Biz də həmin materiala uyğun təbii ki, məlumatı verəcəyik. Assuriya dövləti özündən əvvəlki dövlətlər kimi bir neçə dövlətlər kimi iki içə arasında vahid halda birləşdirən dövlət, yəni bu gördüyümüz Mesopotamiya nə vahid halda bir dövlətin tərkibində birləşdirə bilər. Assurdan əvvəl görək kimlər buranı birləşdirir iki içə arasında. Ondan sonra Assur mövzusuna yenidən qayıdacağıq. İlk dəfə xatırlayırsınızsa əgər, Eramdan əvvəl 24-cü əsrdə bəli, Sargon, yəni Şarrukin Şarrukun badı həmin o tur Şarrukun şəhərindən olan şəxs Assurdan öncə bu iki çərəsini vahid halda birləşdirir. Yəni Akkad dövlətini yaradır. Eridu-Nappan 24-cü əsrdə. Və Akkad dövləti 100 ilə qədər yaşayır. Sonra Akkad dövlətinə Urmiya gölünün qərbində yaşayan Kutlar hücum edirlər. Akkad dövlətinin varlığına son qoyurlar və Akkadlara nə qədər ərazisi varsa hamısı sahib çıxırlar. Və 100 ildə Kotlər idarə etməyə başlayır buranı. Kotlər bildiyimiz həmin isyan baş verir. Kotlərin içətrası sonuncu hökmədarı belə Tirikana qarşı isyan baş verir və isyandan qələbə ilə nəticələnir. Kotlər ölkədən qovulur. Ondan sonra e, Kotlər Mesopotamiyada hakimiyyəti başa çatır. <coughs> Kotlərdən sonra Mesopotamiyada hakim olur 3-cü Ur Şumer sülaləsi olur. Sonra Həmin bu 3-cü ur Şumer sülaləsini, Sullar və Elamlar. Elam bir, dürün, bəli, birləşirlər İrandan əvvəl 23-cü ildə son qoyurlar buna. Bəli. Son qoyurlar ondan sonra bir müddət Elam və Sulların burada pərakəndə bir idarə etməsi başlayır və Elam və Sun dövlətləri nə isə ümumiyyətlə burdakı yadünsüllər təmizləcə olan dövrdə Assuriyada 2-ci min eliddə yaranmış bir dövlətdir. Assuriya dövləti və Assuriya dövləti buranı vahid aldı, birləşdirir. Assuriyadan öncə bir dövlət də var idi, o da yadımdan çıxdı. Demək, Babilistan Hammurabidə Hammurabi. bütün iki çərasını, bəli, vahid halda birləşdirmişdi Assuriyadan öncə. Daha sonra Assuriya yaranır, elə Babilin varlığı davam etdiyi müddətcə şimalda Assuriya dövləti yaranır və Assuriya dövləti yarandıqdan sonra başlayır artıq ətraf əraziləri yavaş-yavaş özünə birləşdirməyə, tabe etməyə və Babil də təbii ki bundan yayın qaça bilmir. Babil ha Hamburapdan sonra artıq dövlət zəifliyir. Bir tərəfdən Hitlər, bir tərəfdən Assurlar artıq burada Babilistanın hakimiyyəti sona çatacaq və Assurlar gördüyümüz bu bütün ərazilərin hamısını yeyələncəklər artıq. Bizim mövzumuzda aşır hökmdarları haqqında cəmi 4 aşır hökmdarı verilmişdir. Bunlardan birinci Adad-Nerari 3-cü tiqlad parası. Adı ham muncuq taplan bu idi da mənim birinci adından. Bəli. Sonra 2-ci Sarqo Aşşurbanipal. Bu 4 hökmdar haqqında söhbət açacağıq biz və bu 4 hökmdarların xüsusiyyətləri, kim nə etdi, kim hansı işdə gördü, kim haraları işğal etdi. Başda birinci Adad Neral'də. Birinci Adad Nerarın hakimiyyət Dö dövründə əslində Assur çox da geniş ərazini əhatə etmirdi. Birinci Adad Nerarın dövrünə qədər dövləti idarə edən şəhər şurası adırlan bir orqan var idi. Birinci Adad Nerarın vaxtından isə artıq bu şəhər şurası öz rolunu itirir və hökmdar mütləq hakimiyyət çevrilir. Yəni bu birinci Adad Nerarın vaxtından başlayan bir şeydir. Ə As Assuriyada As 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 2 dəfə yüksəliş dövrü olub. Bunlardan birincisi Eradan əvvəl 14-cü əsrdədir. 14. Əsrdə, 14. İkincisi isə Eradan əvvəl 9-cu əsrdə, bəli. Eradan əvvəl 9-cu isə birinci yüksəliş vaxtıdır. Ölkəni məpardığı işxallar uğurla alınır. Və həmin əssər əsrdə də Misirlə, yəni Misir hələ həmin dövrdə, təbii ki, Assuriya'nın tərkibində deyil, lakin Misir uzun müddət Assuriya tərkibində qal qalmayıb, qısa müddətində olacaq, o haqqda söhbətimiz olacaq. 14-cü əsrdə Assuriya ilə Misir arasında ilk dəfə diplomatik münasibətlər qurulur artıq. Bu dövlət bir-birini tanıyırlar və bir-birlərinə mənim qardaşım deyə müraciət edirlər. Yəni yaxşı qonşuluq, dostluq münasibətləri qurulur 14-cü əsrdə. Həmçinin 14-cü əsrdə də qeyd etdik ki, birinci yüksəliş olmuşdu. İramsən əvvəl 9-8-ci əsrlərə gəldiyimiz zaman, yəni bu ikinci yüksəlişə gəldiyimiz zaman artıq Assuriya Ön Asiyanın ən güclü dövləti idi. Ön Asiya haradır? Və məsəl bizdə Deməli ya burada Afrikanın digəri Ön Asiyanı. Çünki Afrikanın öz hakimi var, Misirdir. Yəni Afrikada ən gözlü ölkə Misirdir. Ön Asiyanın qavramı hal-hazırda xəttlə göstərdiyim yerlərdir Ön Asiya. Bu Ön Asiyanın ən güclü dövləti Aşur idi artıq. Və Assuriya niyə belə oldu? Yəni niyə belə birdən-birə qüdrətlendi? Digər qonşu ölkələrdən fərqləndi və geniş ərazilər işğal edə bildi. Burada bir məntiq var idi. Aşuruların əsas hədəfi nə şəhərlər idi, nə də ki bir şey. Aşuruların əsas hədəfi ticarət yolları idi. Ki ticarət yollarını ələ keçirsinlər və ölkənin də əsas təbii ki gəliri, qazancı da elə oradan gəlirdi. Ticarət yollarını ələ keçirmək artıq Aşurun mövqeyini və gücünü gücləndirirdi güc sanki. Aşur ikəndə 3-cü Tiqlatpalan sar dövrünə gəldiyimiz zaman, Tiqlatpalanın dövründə bir neçə hərbi islahatlar, bir neçə islahat həyata keçirilər. Həmin islahatlardan biri də hərbi islahatı idi. Hərbi islahatı. Aşurda dünya tarixində bir neçə hərbi, belə desək, inqilabla da yadda qalıblar. Yəni hərbi inqilab deyəndə belə cinçevirləş yox, hərbi də edilən inqilablarla. Yəni ne, bunlar nə idi? 3-cü Tiqlatpalan vaxtında Ə, əvvəl olan o döyüş arabalarıçı var idi, o zəngi arabaları deyildi. O arabalar ləğv olunur həmişə. Və həmin ə, araba qoşu növünün yerində yerində süvari qoşu növü yaradılar. Həmçinin qoşun ixtisaslara bölünür. Məsələn, indinin özündə hərbi də ixtisaslar var. Biri snayperçidir, biri kəşfiyyatçıdır, biri rabitə. Hə yəni hər kəs öz işini bilir. Tiqrat palaslara qədər bu işlər perakəndə idi. Yəni bir əsgər dəyəşə gəlir. Yəni bu əlindən nə gəlirsə onu et etməlidir. Hər hansı bir istər ox hatmada, istər qrınc oynatmada bu hərəsindən bir az mənimsi yerdi. Yəni bir sahədə ixtisaslaşmırdı. Tiklatplaslardan sonra bu dəyişdi. Tiklatplaslar dedi ki, artıq bir ə, qrup şəxs ya olacaq mühəndis qoqoşunun ko hissəsi, kəşfiyyat, rabitə, oxucu və vəsairə. Yəni bu cür ixtisaslara bölündü. Yəni hər kəs artıq öz işini bilirdi. Üçüncü Tiqratpalasarın vaxtında Assuriya Şimal qonşusu Urartu Urartu bir neçə dəfə hücum edildi. Urartu məğlub etdildi burada. Həmçinin üçüncü Tiqratpalasarın vaxtında bu qırmızı xəttdən gördüyümüz aşağılar işğal olundu. Bu yerlər Babilonistanın hakiməti altında idi və üçüncü Tiqratpalasar buranı qoşunsuz tutdu. Yəni diplomatik yolla, necah diplomatiyası vasitəsilə Babil taxtına sahib çıxdı. Öz adamını Babil taxtına yerləşdirdi, digər diplomatəsi vasitəsilə və həmin Babilistanda taxta çıxan adam öz idarətli Babili Assuriya birləşdirdi. Və bu şəkildə aşağıda gördüyümüz ərazilər Üçün İqtidarlığa sarın vaxtında işğal olundu. İkinci Sarqonun vaxtına gəldiyimiz zaman, zamanına gəldiyimiz zaman isə İkinci Sarqonun dövründə 720-ci ildə Bu isə də işğal olunur. Hansı ə, ərazilərdir? Onu indi xəttlə çi göstərək. Deməli 720-ci də gəlir 1-ci yuxarıda Suriya. Suriya tutur. O cümlədən Misirə qədər ərazilər. Finiqiya, Fələstini. O, o cümlədən də ə, Misirə qədər deyilir, amma qısa müddətli Misir taxtına da sahib çıxırlar, lakin bu uzun müddət davam etə bilmir. Qısa müddət ərzində misirlilər yenidən Assuri öz ölkələrindən qovulurlar. Assur hökumdarlarından sonuncu qüdrətli hökmədar, məsələn, Misirdə biz deyirik ki, Misrın sonuncu qüdrətli hökmədarı II Ramsisdir. Aşurun da sonuncu qüdrətli hökmədarı Aşurbanipaldır. Aşurbanipalin dövründə üçün Tiglatpileser vaxtında bu ərazilər idisə Aşurpanipalin dövründə bu hissələr işğal olanda. Sus Elam dövlətinin paytaxtı Sus şəhəri tutulur və Elam dövləti bir dövlət kimi onun varlığına son qoyulacaq və Elam dövləti Aşurların təhribi altına